Türkmənistanın da sərdarı çıxdı. Sərdar, yəni bu ad deyil ha, sərdar adı deyil. Sərdar, yəni e, qoşun başçılarına, e, ölkə başçılarına zamanında sərdar deyirlərmiş. Başbuq kimi bir anlamı var. Ölkənin rəhbəri. İndi bu dediyim sərdar Türkmənistanın başçısı, Türkmənistanın elbayı Türkman Türkmen Kü Türkmen, türkmenistanın el başısı mənasında Sərdar Berdi Mühammedovsurlar Türkmenistanda keçirilən prezident seçkilərində Sərdar Berdi Mühammedov qalib gəlib. Allah Allah. MSK-nın xəbərində yayılan məlumatda bildirilir ki, məzahir Pənahovun yoxa Türkmenistan MSK-sının seçicilərin 72 tam 97 faizi demokrat partiyasının namizədinə səs verib. Adaba ha demokrat partiyası Türkmenistan seçki məcəlləsinin 76-cı maddəsinə uyğun olaraq və Mərkəzi Seçki Komissiyasının 14 mart 2022-ci il tarixli qərarı əsasında 72 ton 100%-97% səs toplayan Türkmenistan Nazirlər Kabinetinin sədri müavini Sərdar Qurban Quliyevic Qurban Quliyevicniyə onlarda oğlu yoxdurmu? Derdi Məhəmmədov ölkə prezidenti seçilib deyə məlumatda bildirilir. Bu qısaca məlumat əslında böyük bir sivilizasiyanın, böyük bir ölkənin, böyük bir dövlətin tarixinin qara yaralarından biridir. 40 bir yaşında baş naziri Mavini Sərdar Qurbanquliyev iç ha, Qurbanqulun oğlu yox, Qurbanquliyev iç Perdiməhəmmədov 72,97 niyə belə az səslən o da maraqlıdır. Niyə? Yəni 26-27% insan Qurbanqulunun qəbr elənilərmi? Qurbanqulunun oğlunu qəbr eləmirlərmi? Kim elə qurd ürəyi yeyib? Ada bax, Demokrat Partiyasının namizədi, yəni demokrat adını da, nə bilim seçgini də seçilib, səs verməni də bütün ali dəyərləri başdan aşağı yuvarladan bir sistem var Türkmənistanda. Qurbanqılı, <coughs> Qurbanqulu <qulı, coughs> Qurban Məhəmməd, Qurbanqılı məhəmmə, dedim. Üzr istəyirəm. Qurbanqulu Berdiməhmedov öz oğlu Sərdar Qurbanquliyevi ki prezident təyin eliyib, gətirib təyin eliyib. 72 əslində bunu 92 oxumaq daha yaxşıdır ki 97% ilə Rəzalətin və biabrçılığın türkməncəsi. Vəssalam.